Alo, ha, umarım sana. 500. Alo. Deməli, İlqar dedi, hər ehtimala qarşı, yəni nəzərdə saxlamaq lazımdır. Ola bilər, bulağın belə niyyəti olsun ki, maşın oturduşuna bir başa. Hə, o, belə mən, bana niyə niyə şey? Gələn halda, yəni, mərkədən şimalda, elə haqları yoxdur. Bilirəm, bilirəm. Yəni, baxmaq lazım, mən bilirəm sadəcə, orada başqa qapılar var, yoxdur. Amma nəsələr eləyəcəklər, dəfə olmaq. Yox, bıraqmaq, bizlər mərkəyə lazım, bizlə vaxtıqsa Ha? Sağ ol. Sağ ol. Ay, sağ ol. Ben de İsmail. Nereden mi? Bəy, gözlürdünüz mü İlqar Məmmədov azadlıqda bura? Qərarı gözlənilən idi, amma bu ədalətli qərar deyil, çünki İlqar Məmmədova tam bəraət verilməli idi. Çünki onun heç bir günahı yoxdur, amma burada gördüyünüz kimi 2 yıl sınav müddətinə verildi. Amma bu ədalətsizdir, çünki İlqar Məmmədov tamamilə bəraət almalı idi, onun çünki heç bir günahı yoxdur, o heç bir cinayət verilməli. Amma Azərbaycan reallıqlarına uyğun olaraq gözlənilir ki, bəli, İlqar Məmmədova ancaq belə məhdudiyyətlərlə buraxa bilərlər. Yəni, bu Azərbaycanın hazırki reallıqları göstərdi. Amma yenə də deyirəm, bu ədalətsiz qərardır. Çünki İlqar Məmmədov tamamilə bəraət almalı idi. Hər halda təbrik edir. Çox sağ olun. Alo. Orxan bəy. Hə, burax şeydir. Gördüm, belə neçə illərdir görəməm ki, bu dəfə hiss oldum ki, qısa zamanda, nəsə çox qısa zamanda İlqar bəyi qucaqlayacağım, öpəcəm sözlərimi, ürək sözlərimdə bu neçə illik həsrəti yoxdur, yıqlan həsrəti çıxardacağım da bağırımdan. Yəni, heç bir uşaqlar inləmadım, mən inandım, yəni bütün, valla, möhtəşəm bir duyğudur. Bu duyğun yaşamamaq, yəni, bəlkə də mənim həyatımda bu yaşama kimi belə bir sevinc yaşamamışdım, çox möhtəşəmdir. Mən hamını ürəyində bir qram, yəni, demokratiya sevgisi, vətən sevgisi, millət sevgisi olan günlərin azadlığa buraxsın. Yəni %50 gözləyirdi ki, azadlığa buraxacaqlar, %50 də düşünürdü ki, azadlığa olunacaq. Bəs yəni, bu qismən azad olunmasıyla siz bir partiya funksiyoneri kimi razısınız? Təbii ki, razı deyirik. Biz hesab edirik ki, İlqar Məmmədovun heç bir günahı olmadan onu həbsə atmışdılar, cəzalandırmışdılar. Məhz siyasi fəaliyyətinə görə cəzalandırmışdılar. Və o bugün bəraət almalı idi əslində. İndi belə bir qərar verildi, amma yenə də ki, bu azadlıqdır. Buna da sevinirik dəmin ki, amma düşünürəm ki, hər halda bunu indi Məmmədovun vəkili və şəxsən özü buna qərar verəcək. Amma hər halda mən düşünürəm ki, məntiqi olaraq bu qərardan da onlar üçün kişiləyət olsun. Yəni, tam bəraət almama qədər hər halda mübarizəsi davam etdirəcək. Həm İlqar Məmmədov, həm də biz bir parça olaraq. Teşekkür ederim. Bizə elə çatmadı, birazdan daha şeydi, amma tam olaraq istədiyimiz olmadı. Yox, əlbəttə. Qərar. Qərarı gözləyirdiniz mi? Qərarı gözləmirdim. Mən məhkəmədən əvvəl də istər dostlar arasında, istər belə mətbuata verdiyim müsahibələrdə də deyirdim ki, şəxsi gözləntim yoxdur. Bugünkü qərar da əslində ədalətin qismən bərpa edilməsi oldu. Çünki bu elə bir işdir ki, iş o dərəcədə bir abası vəziyyətdədir ki, Avropa İnsan Hakları Məhkəməsində iki qərarı da var. Burada bəraət hökmü çıxarılmalı idi, amma bəraət hökmü yox. 2 il sınav müddəti müəyyən edilməklə şərti azadlığa buraxılma qərarı çıxarıldı. Bu ədalətin qismən bərpa edilməsidir. Amma tam bərpa edilməsi üçün mütləq şəkildə bəraət məsələsində geri qayıtılmalıdır. İlqar Məmmədov özü də qərar elan olunandan sonra bildirdi ki, bu belə deyək, müəyyən mənada qələbədir, amma tam qələbə deyil, tam qələbə üçün tam bəraət edilməli. Çox sağ olun. Hörmətli dostlar, bura Şəxsi Adliyyə Məhkəməsinin qabağıdır. Bax belə edək. Hal-hazırda buradayım. Eyçin bəy. Gəl, bəy, mən səhəbə verəm. Azər. Hə, 2
200 evvel mahkemede başladı. Ben Allah'a bak şimdi. Gel danış. Gel burada danış. Gel danış burada. Gel. Gel. Partiyanın kent üzvü olarak kardeşi. Emin değildi ama çok sevindi. Kardeşi gözlerinden iyi aslında. El olmalı. Çok sağ olun. Allah'ım kime değilsin? Üşüyü Fergane abi. Kamil. Zayıf bağlantı düştü. Set tutur sen de. Atar şeyde. Coşkun'da. Partiyanın kent üzvü olarak. Gözürdünüz mü? Əslində qalsa bu günləri belə bir qərar veriləcəyini partiyanın demək olar heç bir üzvü gözləmirdi. Kiçik də olsa bir ümid vardı. Sadəcə olaraq biz inanmırdıq ki, belə bir situasiya baş versin. Biz deyirdik ki, maksimum əgər belə bir hal baş versə, gecə axşam gec saatlarında hamdan gecənin şəkildə bıraxarlar. Maksimum əgər belə bir şey olsa, biz sonradan Bakıya gələndə yüqarı qadaqlarıq. Amma bu günləri birbaşa məhkəmədən Yüqar bəy azadlığa buraxıldı. Heç kim bunu gözləmirdi ki, Yüqar bəy bu qədər rahatlıqla azadlığa buraxılsın, açıqı. Qanunla, əslində qalsan, məhkəmənin özündən azadlığa buraxılıb bizimlə bir yerdə getməliydi. Amma proseduraları bəhanə gətirərək Yüqar bəyi azad eləməkdən imtina edilər. Böyük ehtimalla axşam Bakıya gizli şəkildə gətirəcəklər. Belə eləyərək müəyyən qədər bizdən qisas almaq istəyirlər, amma biz xoşbəxtik bu günləri. Çünki bizim liderimiz artıq azadlıqdadır. Bu, gələcəyə doğru bir stimuldur. Böyük ehtimal gələcəkdəki parlament seçkilərinə də böyük güc verəcək bu. Biz parlament seçkilərinin tam tərkibdə qatılmağa çalışacağıq. Bazardıqca mübarizə aparacaq. Bu bir daha bizə göstərdi ki, cümhuriyyətçilər heç vaxt təslim olmurlar, cümhuriyyətçilər heç vaxt sınırlar, əyilmirlər. Bu günləri bu qədər insan demək olar ki, heç birimiz axşam vaxtı yatmamışıq, gecə-gec saatlarında gəlmişik. Saat 2-də elə bizim avtobus Bakıdan Şəkiyə istiqamət götürüb, axşam yuxu yata bilməmişik, arğın yorğun halda sırf bugünkü məhkəməni gözlərik. Möhtəşəm nəticə oldu, xoşbəxtəm, çox sağ olun. Bir an danışacağım, burada da arı var, boy geçsin. O arı mənə hər bir fırıyı vuracaq. Sən çəkimdə powerbankı tutur? Yox, tut. Özümü də çək, çünki bir neçə kəlmə də özüm deyəcəm. Narşik yox, narşik məndə qalsın, səs narşik deyəsən. Fərq yoxdur, elə burada danışaq. Təxminən düz...
Məhkəmə prosesi oldu və məhkəmə prosesi təxirə salınanda istər-istəməz bir ümidsizlik yaranmışdı içimizdə ki, bəlkə buraxmazlar, yəni hakimiyyət buna getməz, bu qədər riski bəlkə də gözə almaz deyə düşünürdü. Amma bugün Şəkiyə gələrkən yolda hətta dostlara belə demişdim ki, bugün İlqar Məmmədov azadlığa buraxacaqlar və böyük bir tarixi an yaşandı bugün. Bütün Real Partiyasının üzvlərini, bütün realçıları təbrik edirəm. Yəni, başda İlqar bəy olmaqla. Qədər. Davam edirsən. İstəm, mən çəkim sən müşahidim. Sən şəkifadın salam mədəlikdən.